verdi. Eli çek. Kerim. Ne şun var? Neftçalar rayonu Xolqaraqaşlı kəndinin bələdiyyə üzvü Vəfa Nağı polis təzyiqlərinə məruz qalıb. Vəfa Nağı deyir ki, o kənd bələdiyyəsinin büdcə çıxarışlarını istədikdən sonra bələdiyyə sədri Əlibala Səlimov kənd ərazisində ona qarşı çirkin qarayaxma kampaniyası başladı. Vəfa Nağı bugün səhər saatlarında kəndə gəlib, bələdiyyə sədrinin təşkil etdiyi iclasa qatılmaq istəyib. Bu zaman özü və prosesi işıqlandırmaq istəyən jurnalist polis təzyiqlərinə məruz qalıb. Vəfa Nağı ona mani olmalarına səbəb kimi onu göstərib ki, Əlibala Səlimov iclasda onun haqqında pis fikir formalaşdırıb, yalandan onun barəsində ölkə başçısına şikayət məktubu göndərmək istəyir. Deyə bilmərəm, burada olan da mən heç nə deyə bilmərəm, çünki hamı görülür burada. Mənim davam, mənim didiyim, bu cəmaatim, bu milliyyətim, hamının ayağa durur, bu millətin yarısı yoxdur, hamı bu xəstəliyə görür. Çöldə bayırda da. Çöldə bayırda da, hər həl çöləyi var. Başa çıxdı, ona görə də bu adamlar bu cəmaatı yıxır. Çəkmişəm, hamısı gedib, narahat olma, hamısı var mənim. Hasısızsan, gedmirəm şöyle. Heç bir qanunu pozmamışam. Məni şöbəyə aparırlar. Heç bir qanunu pozmamışam. Getmirəm şöbəyə. Heç bir qanunu pozmamışam. Hamısı bələdiyyə sədrinin adamlarıdır bura gətiriblər. Hamısı bir-birinə əlaqəlidirlər, bir-birinə əl birdilər. Təzyiq göstərmək istəyirlər. Rüşvət xorluqları, qanunsuzluqları. Qanunsuzluqları işıqlandırır. Qanun əsası. Hansı ictimai əsası əsası pozğun? Ayaqda dizi çəkiliş edə bilməzsiniz. Yeni qanun əsası. Hansı əsası qanun? Özünüzü təqdim eləyin də zəhmət olmasa. Dedim yığışdırın. Dedim özünüzü təqdim eləyin də zəhmət olmasa. Heç şeydən qorxmuram. Prosta mən aparmaq, məni hansı əsasla aparırsan onu denə. Hansı ictimai əsası? İctimai əsası pozu nə eləmişəm? Nə eləmişəm ictimai əsası pozu? Ha ne inemişim de? Necə pozur? Ne inemişim? Canlı yayımdır. Canlı yayımdır. Polislerim bura gəliblər və məni aparmağa çalışırlar. Mən işe gəlmişəm. Bələdiyyə üzvüyəm. Siz məni apara bilmərsiniz. Ha. Bu başa düşmədim. Başa düşmədim. İcazə verir misiniz? Yox, çəkiliş. Çəkiliş. Necə yan? Çəkirəm. Mən haqqımda... Kimin narazılığı var, kimin narazılığı... etirazı var. Lazım bir adət orqanlara müraciət edir. Bəli. Siz burada nə yaraşdırırsınız? Mən işə gəlmişəm, mən işimi çəkirəm. Mən işim haqqında materiyal çəkirəm. İşi çəkirəm. Cəmaat da orada yığılıb, onları çəkirəm. Gediş, gəl. Yolla gəlir. Biz gəldik Xolqaraqaşlı kəndidən. Bizə dedilər ki, hansı ki burada dövlət obyektində işləyən şəxslər var. Yəni, məktəb direktorudur, xəstəxananın baş həkimidir, poçt müdürüdür. Bu insanların hamısına dəvət eləyiblər, iclasa çağırıblar və bu iclasın da məqsədi gəlin Vəfanı çayxanada oturduğu üçün, prezidenti tənqid elədiyi üçün bunu əxlaqsız çıxardaq və bu məktubu yazaq prezident aparatına yollayaq. Belə bir iclas təklifi olub. Və siz bələdiyyədən çıxarışları istədiyinizə görə bəli, bələdiyyənin büdcə çıxarışını istəmişəm və bələdiyyənin şəffaf işləməsi üçün tələb etmişəm ki, bu çıxarışları mənə verin. Əli çək. Kerim, ne işin var?
apardılar. Fatime apardılar. Fatime tutup apardılar. Elüçek! Dedim Elüçek! Elüçek dedi. Elüçek dedi. Dedim Elüçek. Gördüyünüz sakinlər isə mənim seçicilərimdir. Onlar nəyə görə iclas təşkil olunduğunu tələb edirlər. Amma bu insanları iclasa buraxmayıblar. İclas qapalı olub və Əbdullah Səlimov 30-dan çox insanı qapalı şəkildə mədəniyyət qulubuna yığıb orada iclas edib. Amma bu insanlar açıq havada durublar. Bu insanlar açıq havada durublar, amma bu insanları uzaqlaşdırmaq istəyirlər karantinə görə. Amma qapalı yerdə iclas olunub, 30-dan çox insan yığılıb, çəkiliş də olub, amma o insanlara heç bir maniyyə yaratmıblar və o insanların işini görməyə imkan yaradırlar. Respublika düzəldib də burada. Respublika düzəldib özü üçün. Səndən götürürəm. Sakin ol. Hara gedirsən? Mən qanunu pozmuyor. Hər sədrəm qanunu pozmuyor. Cəmaatı başınıza toplamıyorum buradan. Belediye sədrini, məsələsi kişi də həll olunmur. Başa çıxır. Olsun inzibatı orqanları var. Uyğun mühafizə orqanları var. Xahiş edirəm, ərazini tərk edin. Cəmaatı başına yığıb burada öz başına müddət keçirmir. Siz qanunu pozursunuz. Mən keçirtmirəm. Siz qanunu pozursunuz. Belediye sədrinə görə gəlirəm. Deyirəm ki, siz qanunu pozursunuz. Ona görə də ərazini tərk edir. Cəmaati başınıza yığıb burada qanunsuz piketlər keçirir. Siz qanunsuz piket keçirirsiniz, qanunu pozursunuz. Siz dövlətin qanunlarına riayət edirsiniz. Siz söz deyə bilməzsiniz. Çünki sizin hərəkətləriniz hamısı qeyri-qanunudur. Sizin hərəkətləriniz hanım qeyri-qanunudur. Ərazini tərk edir. Cəmaati başınıza yığmışsınız. Cəmaat ona görə yığmıram, mənə görə yox. İclas kesilir, tutarır. Biz indi gedirik polis şöbəsinə, Fatiməni apardılar, Fatiməni çox pis apardılar, nə dərəcədə o çəkəbilməyəm, amma yenə də deyirəm, siz bu qanunsuzluğu, siz qanunun hansı tərəfə işlədiyini, əlbəttə ki, hamının bundan olsa da xəbəri var, amma yenə də deyirəm, balaca bir kənddə bu şey baş verirsə, deməli, ölkə çox pis vəziyyətdədir və ölkə çox pis gündədir ki, balaca bir kənddə insan qoçuluq eləyir. Yəni, bax, balaca bir kənddə bu baş verir. Yəni, demək ki, bu ölkə nə günə qalıb ki, hər kəs dərəbəyli eləyir də. Nəysə, mənə bu.